artık yay gelip çatıp kesen yaydan bu yaya yine bizim eşeklerimiz, maşınlarımız su taşıyacak. Bu halka zulüm eləməkdir. Bir daha xahiş edeyim, aidiyyatı organlardan heç kim öz üstündən yükünü atmasın. Bugün gəlib Füzuli müəllim. Füzuli müəllimlə mən rayonda görüşmüşəm. Bunlar hamısı gedib, icra hakimiyyətində olub. Füzuli müəllim niyə tələb eləmir ki, buraya nasos verilsin? Cənab Ali Başkomandan, Cənab Prezidentimiz bizə şikayətlərimizi nəzərə alıb, su quyusu razılıq verdi və büdcədən pul ayırdı. Çox təşəkkür edirik. Amma hal-hazırda 9 aydır ayaq döyürük. Nə su tapa biliyoruz, nə onu quyunu görürük. Quyuda su var. Amma onun yüyülmə qaydası. Ondan sonra hasən evlərə paylanacaq, bizi təmin edəcək, onu hələ görmürük. Xahiş edirik, bizə kömək edəcəksiniz. Yardımlı rayon Mirimli kənd sakinləri bildirirlər ki, onların şikayətləri əsasında kənddə su quyusu qazılsa da, bir ilə yaxındır ki, quyudan istifadə edə bilmirlər. Deyirlər ki, ötənliyin iyul ayından qazıntısına başlanan quyunun bərpa işləri hələ də bitirilməyib. Buna görə də kənd cəmaatı başqa kəndlərdən su olan ərazilərdən su daşımaq məcburiyyətində qalırlar. Təfərrüatlar video reportajda. Qabaqdan yay fəslidir gəlir. Bu suyu biz içmək istəyirik. Amma içə bilmirik. İndi səhərsi gündə hamı söhbət olduğu kimi biz də bu cəmaata qoşulacağıq. Başqa yerlərdən butulkalarına su daşımağa başlayacaq. Xahiş edirik prezidentimizə bizə köməkliyə eləsin bu quyunu. Azərsuz Səhimdar Cəmiyyətinə Eytibar Məmmədovla dəfələrlə danışmışıq. Ona o köçərli müəllimdir, kimdir? Ona deyin ki, bizim bu quyunu təhvil versin, cəmaatı yığmasınlar. Elə bir yaradırlar ki, dövlət və vətəndaşlar arasında vəhdəti qorumurlar. Xalq yanar, millət həmçinin çaşqınlıq içindədir. Suyun statik səviyyəsi ölçüldü, 8 metrə 5 santı da su var orada. Yuxarıdan aşağı? Bəli, yuxarıdan aşağı. Buradan 905-dir, yani yerin səthinə kimi 8 metrə 05-dir. Biz ona görə yığılmışıq ki, həqiqətən bu quyunun qazıntısına 2021-ci ilin iyul ayından başlayıblar. Hal-hazırda kimi narazılıq gedə-gedə, ümumi xalqın, mirimli cəmaatının səyi nəticəsində turbaları əlimizdə qaldırmaqda, hətta bu şebin töküləndə şebini mirim cəmaatı cavanlardan tutmuş yaşına qədər burada işləyiblər. Lakin Azərsu Səhimdar Cəmiyyətinin sədridir, bilməyən mavinidir, Köçərli Həsənov. Köçərli Həsənovun ucubatından, Köçərli Həsənovun rəyi nəticəsində hal-hazırda kimi bir gün bu iş görüləcək sabah. Bir gün sabahın səhlənkarlığının hesabına 3 aydır biz gözləyirik ki, buraya nasos gələcək, işıq xətti çəkiləcək, transformator qoyulacaq, burada meydansa plaşatka düzələcək. Lakin Azərsu buna imkan vermir. Nə vaxta da mirim cəmaatı eşşək qabağında kolonlarla su daşıyacaq. Biz bunu istəyirik. Azərsunun zakasıyla burada verilən quyunu 250 metr dərinliyində qazıb, 250 metr, 219 millimetrli kəmərin bıraxmışıq, yuğula-yuğula, kənd cəmaatının köməkliyi ilə şebel tökülüb, doldurulub, Azərsu mütəxəssisi gəlib ölçüb, 8 metr kolon səviyyəsindən aşağıda su dayanıb.